Neşine kömürlemene, ölmüşem, beni yerden götür! Gel Özvat, yük başının altına! Sana da kömürlemene, oğlum gözüm daha kalsın, bir cederem elimden gidin! Geç otur! Gel dur! Ara! İrali! Neçə yaş var? Kimin? Sizin uşağın. Bizim uşağım 3 yaşı. Lap çıplıdır. Gözlerdeki bu boyda. Ne olub ona? Ne? Zat, zəhrimanın adı nədir? Qızdırma, özdə tutub yanır. Onda fikir eləməyin. Balacalar çox davamlı olurlar. Üstəlik ifrici də var. Nə ifrici? Ne bileyim, ne deyirlər? Japonya'dan keçib. Qadasi, Qadasi, o da neyin isə, o da hara sürürsən, o da? Hara sürürsən, biraz yavaş sürürsən, o kıyamet kopar be ya! Mənə ne var, uşaq sizindir. Bir daha, bir yana. Heç tələsmə. Siz bilən yaxşıdır. Kızım, biraz yan otur. Öyle. Buradan sağa. Ben düz gitmeliyim. Ya sen Hatice'yi adama okşamırsan, ne dersin? Hatice'yi adama okşamırsan, ya. Ah, beni yarı yolda koyup gitmeyeceksin, tamam. Can, anan ölsün, ayrım adam, anan ölsün. Biraz sabr elə, biraz sabr elə. Aton gəlir yanıma. Qoy Allah özü sənə rəhm eləsin. Ay Allah, ay Allah. Şükür gəlib çatdıq. Allah sənə ömür versin. Sağ ol, sağ ol. Saxla! Yoldaş mayor. Tez ol. Getdik. Tərpən! Qaz ver. Təkərlərim keçəldir. Xatası çıxar. Onun eybi yoxdur, tək ki pis adamların xatasına keçməyəsən. Bundan yeyin sürə bilməzsən? Tələsən tərsə düşər. Bu qatarı qabaqlamalıyıq. Səndən qiyamət əməliyyat işçisi çıxardı. Nəyimə lazımdır ki? Axı, yer üzündə də canilər var. Mənə gələn onlardan birini öz siyasına yaza bilər. Görəsən, o kimdir? Qatildir, bu qatardadır. Bu nədir? Dayanın. Sizdən əvvəl bir kişi minmişdi. Deyirdi ki, uşağı ölümcül aldadır. Sir sifəti necə idi? Yadında qalıb? İri gözləri vardı. Yaman ışıldayırdı. Boyu bəstə idi. Dayan, dayan! Alnı yekə, burnu iri, arıq, cılızdı, hə? Hə.
He amma. Ne amma? Gerek bilesen kime kömek eliyorsan. Ben bilen korkağın biriydi. Hem telesirdi, hem de koymurdu ki berk sürem. Katiller çok vaxt korkak olurlar. Harada düşürdün? Evvelce yoldan sağa döndük. Su ambarına çatmamış, ama her taraf kolluğu idi. Orada stansiya var. İndi ara sürüm, irəli yoksa geri? İrəli.